körpüsündə baş verən partlayış nəticəsində azı 3 nəfər ölüb. Bu barədə Ukrayna Telegram kanalları məlumat yayıb. Hadisə nəticəsində 1,3 km uzunluğunda dəmir yolu zolağı zədələnib. Körpüdə partlayan yük maşınının sürücüsünün isə Rusiyanın Kuban şəhəri sakini olduğu məlum olub. Qeyd edək ki, körpünün təhlükəsizliyinin təmin edilməsinə Rusiya hökuməti 15 milyard rubl vəsait sərf edib.